hərbidən qayıtdıqdan sonra 20 yaşını qeyd edəcəkdik. Söz vermişdim ki, bacı qardaşlarına doğum günü keçirməyə imkanım olmayıb. Amma sənə yubiley keçirəcəm, oğlum. Keçirə bilmədim. 20 yaşını gözləmədən ən böyük zirvəyə, şəhidlik zirvəsinə ucaldı oğlum. 19 yaşlı mələyim oldu. Bir ananın övladı haqqında eyni anda həm kədərli, həm də qürurlu cümlələr qurması çox ağırdı. Bu sözləri 44 günlük vətən müharibəsində Azərbaycanın ərazi bütövlüyünün bərpası üçün qəhrəmanlıq göstərən hərbçilərimizdən birinin, Cəbrayıl Dövlətzadənin anası Məlikə Məmmədzadə deyir. Cəbrayıl 2001-ci il sentyabrın 11-də Sumqayıt şəhərində anadan olub. Çox kasıb ailə olmuşuq deyə övladlarımı zülümlə böyütmüşəm. 11 ildir tək ailə saxlayıb uşaq böyüdürəm. Cəbrayıl uşaq yaşlarından işləyib mənə dəstək olub. O çox dərin düşüncəli, mərhəmətli uşaq idi. Əlimdən gələni etmişəm ki, övladlarımın ehtiyaclarını qarşılayım, deyə Məlikə ana əlavə edib. Cəbrayılın yaşı az olsa da ürəyi çox böyük idi. Dostlarına qarşı, insanlara qarşı çox mərhəmətli, ədalətli idi. Məni heç vaxt üzməyib. Bacı qardaşını danlayırdım. Hərdən mənə deyirdilər ki, Cəbrayılı niyə danlamırsan? Deyirdim ki, bir gülüşü var. Dünyanı mənim üçün daha gözəl yerə çevirir. Bir baxışı vardı, gözlərinin içi parıldayırdı. Balamın gülüşü ilə birlikdə mənim həyatım da soldu, deyən ananın kədəri hər kəlməsindən hiss olunurdu. Mənə söz verdi ki, qayıdacaq, hər şey yaxşı olacaq. İlk dəfədir Cəbrayıl anasına verdiyi sözü tutmadı. Cəbrayıl vətən müharibəsi başlayanda Murovdağ döyüşlərində iştirak edib. Döyüş yoldaşları deyir ki, ən ağır döyüşlərdə olub. Vətən sevgisi onu gözü qara etmişdi, heç nədən qorxmazdı. Yoldaşları deyir ki, Əli Yalın döyüşlərdə erməni generalını boğaraq öldürüb. 19 yaşlı bir qəhrəmanın bu şücayətindən bütün xalq danışır. Cəbrayıl tək mənim yox, artıq bütün Azərbaycan xalqının oğludur. Mən onun məzarına gəlib soyuq daşından dərin baxışlarına baxa bilmirəm. Əzab çəkirəm. Elə bilirəm ki, yenə o məlhəm olan gülüşləri ilə üstümə qaçacaq. Şəhidin anası deyir ki, Cəbrayıl tez-tez onun yuxusuna gələrək hər şeyin yaxşı olacağını deyir. Anasına ev alacam, birlikdə xoşbəxt günlərimiz olacaq deyən Cəbrayıl bir mənada sözünü tutdu. Şəhidlik zirvəsinə ucaldığı üçün onun ailəsinə ev verildi. Amma Cəbrayıl o evdə ailəsinə vəd etdiyi xoşbəxt günləri yaşada bilmədi.